Azərbaycanda şadlıq sarayları, mərasim zalları və ticarət mərkəzlərinin fəaliyyəti yenidən bərpa olunur. Başlıqlı yazılar sosial şəbəkələrdə əməlli başlı səs-küyə səbəb olub. Şərh bölməsinə kimisi bunun doğru, kimisi isə yalan olduğunu əlavə etdi. Biz də məsələni araşdırmaq qərarına gəldik. Rəsmi belə yox, amma saytlarda, sosial şəbəkələrdə yayılmışdı, oxumuşum. O xəbərdən sonra yəni əlaqə saxlayanlar var, əvvəl toy yazdıranlar da var, maraqlanırlar, yeni gələn müştərilər da var, toy qeydiyyatı aldırmaq istəyirlər. Dizinfeksiya işləri ilə aparırıq hal-hazırda. Yəni açılmağın gözləyirik. Əsas gözləyirik ki, operativ qərarca qərar verdikdən sonra ondan sonra başlayacaq işlərə. Bəli, ümidlərimiz var. Çünki müəyyən qədər, yəni çox yaxşı doğru yumuşamalar var. Sadəcə olaraq bizim sektor qalıb, bir də ticarət, iri ticarət mərkəzləri qalıb və biz bunu gözləyirik. Sadəcə olaraq bu açıqlama gəlsə hansı şərtlərlə yəni, biz yenidən oturub toy yerlərindən söhbət edərdik. Restoran sahiblərinin sözlərinə görə sözü gedən məsələ ilə bağlı icra hakimiyyəti orqanları tərəfindən onlarla əlaqə yaradılıb və restoran haqqında müxtəlif məlumatlar qeyd alınıb. İcra hakimiyyətinə zəng eləmişdilər. Hansı icra hakimiyyətinə? Nizami rayon icra hakimiyyətinə zəng eləmişdilər. Bəli, zalın tutumu barədə, yəni adam sayının tutumu barədə və kvadrat metrəsi barədə məlumat aldılar bizdən. Rayon icra hakimiyyətinin icra nümayəndəsinə göstəriş verilibdir. Zallarda qonaq sayı yerləşməsini öyrəniblər. Bir də sarayların kvadrat metri ilə maraqlanıblar. Yəqin ki, bu haqda bir göstəriş verildiyi üçün maraqlanırlar. Bizə də zəng olub icra hakimiyyətindən. İki dəfə zəng vurub maraqlanıblar. Nə soruşub? Soruşduqları zalın tutumu nə qədərdir, sahəsi nə qədərdir, neçə kvadratdır. Yəni, bu qeydiyyat aparıblar, maraqlanıblar. Dünəndən yayılan bu informasiyanın nə dərəcədə düzgün olduğunu öyrənmək üçün icra hakimiyyəti orqanları ilə əlaqə yaratmağa çalışdıq. Öyrənək ki, həqiqətən mi toyların fəaliyyəti bərpa olunacaq. Deyirlər ki, toy olacaq, nəsibat qalacaq. Elə görün, toy açanır, doğrudurmu toy olacaq. İcra orqanlarından verilən məlumata görə isə toyların fəaliyyəti ilə bağlı dəqiq qərar yoxdur. Sadəcə restoran və digər qapalı müəssisələrdə monitorinq keçirmişik. Bəzən icra hakimiyyətlərində hansı ki qərargahlar fəaliyyət göstərir. Bu qərargahlar da rayon ərazisində fəaliyyət göstərən bu və digər formada müəssisələri də monitorinqlər keçirir. Deyək ki, insanların belə deyək də, o qanunlara, normalara riayət edilməsinə əlaqədar ticarət mərkəzlərində mi deyək ki, restoranda mı, yaxud kafelərdə mi filan da. Yəni, bunu nəzarətdə saxlamaq üçün biz bu şeyləri keçirdik mütəmadi olaraq. Belə, burada da kimin yalan, kimin doğru olduğunu anlamadıq. Kim bilir, bəlkə də toyların fəaliyyəti bərpa olunacaq xəbəri doğrudur. Bizə sürpriz edəcəklər. Ümid edək ki, ikinci variant doğru olacaq. Tək ki, toyların fəaliyyəti bərpa olunsun. Minayə Zamanova, İlgün Hümbətov, Baku TV.